İranda dövlət məmurlarına mobil telefonlarını özlərindən uzaqda saxlamaq məsləhət görülür. İran International xəbər verir ki, bunu İran İnqilab Keşikçiləri Qvardiyasının ilk naziri Möhsün Rəfiq Dust bildirib. Onun sözlərinə görə Həmas siyasi bürosunun baş katibi İsmail Haniyənin qətlindən sonra Sepahın kəşfiyyatı və etilat İranın dövlət məmurlarına. Livandakı Hizbullah lideri Həsən Nəsrullaha mobil telefonları özlərindən kənarda saxlamaqla bağlı xəbərdarlıq edib. Telefonları yoxlayıb sizə qaytarılacaq yerdə saxlayın, deyə bildirdi.